Adam var, ki, nə xəbər, heçnə bədbəxtlik. Belə adamdan Allahın ağzı gəlir. Sual verirəm, hadisələr sənə əziyyət verir. Dünyanın qaydasıdır. Mütləq hamıya var riya, zənginə, vəzifəliyə, vəzifəsiz, hamıya, hamıya istisna yoxdur. Hamıya bir cür hadisələr əziyyət verəcək, verir. Nəyin əməlisəm? Qiləy güzar, əsəb, təhqir söyüş, dava və s. olsa heç nə. İçində olan mənfi xüsusiyyətlər üzə çıxıb böyüyəcək. Dözümsüzlüklə. Bu belə. Yen verdindin onlara. Yen verdin. Vahşiyə çevriləcəksən. Vahşi var, ya, adam vahşiləşir. Bu necə vahşiləşir o? İçində olan o səbirsizliklə. Görün səbri necə həll edəciz bu mövzudu? O vəhşiyə çevrilənlər səbirsizliklə içində olanı dözümsüzlüklə üzə çıxarır, böyüdür çevrilir olur vəhşi, cinayətkar. İnsanlıq düşməni, Kərbəlada olan o qatilələr səbirsizliklə gəlib bu yerə çatıblar. Əgər hadisəni gözəl qarşılasan, səbr eləsən, gözəl şəkildə səbr eləsən, İçində olan gözəlliklər başlayacaq bir üzə verməyə, üzə çıxmağa və böyməyə. Üzə çıxdıqca da inkişaf eləyir. Çünki hava dəyir onlara, nur dəyir, böyür. Hadisələr xoşva gəlməyə bilər. Hadisələr xoşuna gəlmir, görsən nə yenir, ittiham eləyir kimisə. Mütləq günahkar axtarır, xaricidə və ittiham eləyir, çox pis bir şeydir. Adam kimsə ittiham eləməsin, özündə axtarsın. Haqlı və haqsız deyiniblərsə, hər şeyə bir günahkar axtarmasın. İttiham eləməsin. Bəzən görsən qeybət eləyir, bəzən görsən təqqir eləyir, içində zülmət artır. Etmirsə, səvr eləyirsə, gözəlliklər böyüyür. Burada diyamın. Burada diqqət. Bunu qeyd edelim sonra davam eləyə bilərsən. Amma bir şərti var ki, səbr eləyəndə gərək gözəl səbr eləyəsən. Gözəl səbr edəsən. Səbrin şərti var. Nəinki dişiv qızıyasan, səbr eləyəsən, güya səbr edirsən. Dişiv qızcasan deyəsən indi keçdin baxarsan. Bu səbir deyil, bu. Bu səbir deyil şunda plan qurasan gələcək üçün. Sözü dedi, birdən tutdu səni. Dedin, yaxşıdır, deyən. Kişi qızadın dilin baxarsan. Bəzən onu demirsən, içində nəfs edir o. Sıxdır onu. Bu bir gün fontan kimi çıxacaq və o neçə vaxt ki səbr elir, nə yığılır, yığılır qəzəbi, birdən partlayır. Küfrəcan apara bilər səni. Görsən birindən yığır, yığır, yığır güya bu səbr elədi. Birdən birə partlayır, avrunu tökür o adamın. Başına nə gətdəsən oyun gətirir. Belə səbri görmüşəm mən həyatda. Hamızda yəqin ki görmüşük. Bu səbir deyil. Bəziləri güya səbr edir, yığır, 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 yığır kinə çevirir. Bir gün vurur bayra qəzəbi. Ya da öz içində problemlər yaradır. Bir adam səbr edirsə, gərək özünə sual versin ki, mən niyə sükut edirəm? Səbəb nədir? Bir bu bəhsə indidən deyim ki, bir neçə alimin e, görüşləri ilə və mə bugünkü mövzə bir neçə mütaliə, bir neçə alimin fikirlərinin əsasında hazırlamışam. Möhtəbər e, fikirlər o insanlar bu mövzularda çox mötəbər hesab edirəm. İstinad edə bilərəm onlara. Pir alim danışır, deyir ki, bir vaxt tərbiyəçi ilə məşğul idim universitetlərin birində. Universitetdə də deyir, 70 ölkədən adam oxuyurdu. Gəl indi bunlardan baş çıxartdı. Bir ölkərim psixologiyasını bir üçün 70 fərqli mədəniyyət gəlib bir yerdə oxuydular. Universitetdə indi gəl onları tərbiyələndirdə də tərbieşinə də mənə tapşırırlar mən bəxtə. Deyir, bunların arasında ixtilaf düşdü bir dəfə. Mən getdim gör ixtilaf həll etməyə. Getdim yığdım bunlar bir otağa, gəlin danışaq, zarafat, söz, söhbət filan. Biraz ondan bir yaxşı söz dedim, biraz buna xoş söz dedim filan-filan. Fərqli ölkələrdən olan adamlar da oturublar aralarında nəmlə məsələ ixtilafdır. Deyim mən danışdım, birə sakitlik çökdü. Yanımdakı dostum mənə dedi ki, "Dur, dur, dur, dur çıxa qaradan tez." Dir dedim ki, "Niyə? Yaxşıdır vəziyyət, sakitləşiblər." Timə göstərdi o qabaq da ki, görsən qarşında oturur və filan ölkədəndir, adı, ölkənin adını çəkmir. Filan ölkədən, mən onları yaxşı tanıyıram. Onlar də sakitləşib güləndə, belə bir-iki dəqiqə dur başı yaracaq. 2 dəqiqə elə gülür sakit başında özü təsdiq eləyir dedi hə, hə yəni indi biz başa oynasacağıq. Məndə elə bilirəm ki bu sakitləşib dedim axı niyə dedi o dur çıxağ aradan. Bunu mən orada demədir dur çıxaq sonra çıxandan sonra başa saldım. Durdu o yanında deyə. Derəsə dedi çıxaq mən də sözü də yekunlaşdırdım. Durduq, çıxdıq, çıxanda mənə dedi ki bunların mədəniyyəti belədir. Bunlarda belədir. Bunlar başı ilə təsdiq edib gülümsədisə ev yıxacaq. Qışqırsa ondan yaxşıdır. Kışkırsonla yaxşıdır. Bəzilərinin səbri belədir. Suxres, amma içində həll eləmir, yığılır, yığılır, partlayışa hazırlaşır. Nəfsə də gem lazımdır. Səbrin mənası budur ki, pis iş görmə. Səbrin mənası budur ki, sıx və pis iş görməyi istəmə. Çündən də gəlməsin. Səbrin mənası budur. Elə həll elə kökünü yandır. Səbir sırf ictimai mövzu deyil, desən ki, bıçaq çəkib cəmaata hücum eləmə səbir elə. Bu ictimai tərəfdə məsələdir. Cəbrin birisəs var ki, bu qəzəbi hara tökəcəksən bəs? Cəray həll eləyəsən. Yoxsa saxla, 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 sonra vulkan kimi püskürsün, aləmi qatsın bir gün. buran ayəsi oxuduğuyə e, dünən deyir ki, biri sənə pislik eləndə elə qarşılıq ilə ki, elə bil əziz dostundur. Onu sevə-sevər, ağuşla, alalla və belə səbirdən danışdılar. Səbir belə olsa, sırf sükut yox. Gözəl tərzdə səbr elə. Gözəl tərzdə. İmam Sadəqə Əleyhissəlam bu nümunəni gözəl tərzdə indən izah eləyəcəm, açacağam e, bunu, qalmayacaq. Əgər qismət olsa gələən söhbətlərdə İnşallah, qismət olsa asacağam bunların hamısını inşallah. İmam Sadiq (ə.s.) buyurur ki, səbir nuru üzə çıxardır. İndi bir dənə düstur sizə deyim. Bax bu qaydanı yadda saxlayın ömrünüzün sonuna qədər. Səbir vaxtı ləzzət alsam, nuraniyyət hiss eləsəm, bil ki səbirdir. Yoxsa zəlil olmusan. İndiyə xotta hələ güya dözürsən, ağrı az içindəsən, zəhmərə çevrilib halın, onda mütləq nəfsi qisas alacaq. Nə biləsən ki, səbr elirsən yoxsa daha böyük bir həmləyə hazırlaşırsan, onun bir meyarı var. Sən dözən vaxtı nuraniyyət hiss eləsən, ləzzət alsan, keyf eləsən, zöv qalsan səbrindən bil düz səbirdir. Bax sadə. Yəni meyar sadədir. <coughs> Səbrin nurunu görəcəksən, düz səbirdir sə bu. Düz səbir çündə görək adam otursun, düşünsün ki, kimdir tərəfin Allahdır. Bu xırda məsələdir oyunla kontaktda olsun, oyunla dialoqda olsun. Bax o dediyim dünənki ayələr vardı, onları yadına salsın ki, bunlar hamısı oyundur. Allah məni əzizliyir, mükafat vermək istəyir. Diqqət o adama yox, yönəlsin sahibinə, oyunla müəmmilə etləsin və desin, nə yaxşı oldu. Mən, mənim üçün sən bunu hazırlamısan, mənə hədiyyə verəsən. Bəli, səbr elədicicə keyf eləsin. Kef varsa səbrdə. Deməli düzdür. Səbrdə acılıq varsa, qanqaraçılıq varsa, o səbir deyil. Bax sadədir, meyar sadədir. Nə vaxt gördüz ki, səbr eləməyin nəticəsində qanınız qaradı. O zaman bilin ki, nəfs planzızdır. İndi yox, olur e, adam dost-dostdan On dəfə güya səbir eləyir, 15 dəfə. Sonra deyir əşi bəstə də yığdım sənin önünə, partlayır, nə partlayır? Bu səbir deyil. Əvvəldən səbir deyil. Allahla muamilə edən belə eləməz. Gəl deyirəm ki, birini cəzalandırmaq da istəsən, Allah istəyəni budursa, halın dəyişməsincə rəy. Kimsə əsas verir ki, əsəbə, əsəbələşmək, əsəbləşmək lazım deyil. Gerçi səhə adekvat ölçüb biçərsən ki, bunu tənbeh eləmək üçün mən gərək buna bir az sərt söz deyim, amma bu sənin halva təsir eləməməli. Mən idealdan danışıram və ideala gedən yol haqqında da danışacağıq inşallah, qismət olsun. İdeal deyəndə ki, yəni normadır, norma ideal deyil, norma. Norma belədir. Normadan danışaq. səbrin meyarıdır budur. Səbrin meyarı sevinç, şadlıq və ləzzətdir. Hər hansı bir yerdə dözəndə sənə ləzzət gəldisə, sevinç gəldisə, bilkisən səbr elədin, yoxsa nəsə başqa şeydir, adını səbir qoyma. Qanun buna baxmır. Qanunun işi bu deyil. Qanun deyir ki, e, səbr eləməyib cinayət eləmə, məhəmməd ki bura qədər cinayət eləmək olmaz, cinayət eləsən cəzalandıraqam səni. Başqa şeyin mənə təxli yoxdur. Dindir ki, yox, bunu içində düz həll elə. Düz həll elə, inkişaf elə. Səbr eləyirəmsə, depressiyaya düşürəm, sıxıntıya düşürəmsə bu səbir deyil. Bu səbirdir. Səbir çox gözəldir, gözəl. Səbrin adı, sinonimi gözəldir. Səbir bərabərdir gözəlliyə. Səbir bərabərdir ləzzətə. Necə deyirlər, necə deməsən, deyir, hər şeyin bir xüsusiyyəti yoxdur. Bunun xüsusiyyəti gözəllik idi. Yəni əgər gözəl değilsə, nədirsə adını səbir qoyma, o pis şeydir. Dözmək gözəl değilsə sənin üçün. Dözmək zövq vermirsə, ləzzət vermirsə, şad eləmirsə, onda nəsa başqa şeydir. Adını səbir qoyma. Səbrin gözəlliyini adam hiss elir. Yenə də Ramazan ayı bizim dadımıza çatır. Yaxşı oldu bu il Ramazan ayından misal çəkdi. Necə Ramazan ayında hiss elirsən gözəlliyi, ləzzəti. Elə bil sən ağaclar sənə salam verir, elə bil indi danışanda da elə bir Ramazan ayının fəzası gəlir. Görsən ki başqa bir halda da gözəldir, ləzzətlidir. O səbrin ləzzətidir. Bax, həmişə səbir belə ləzzət eləməli də adam. Abi. Ölçü budur. Yoxsa səbir dişiyi qıza qanun qaralsın keçdim sənə üçün bu səbir olmadı. Bunun mütləq bir fəsadı var.